misal gətirirəm, konkret misal gətirirəm. İndi Kərəm Həsənov baxmayaraq ki, indi prezident aparatına gəlib orada. Orada da, amma buna qədər, son vaxtlara qədər Əmlak Komitəsinin rəhbəri idi. Gəlin baxaq, mətbuatda hər yerdə yazılıb, bütün mətbuat yazır, sosial şəbəkələr yazır. Kərəm Həsənovun mülklərinin sayı hesabı yoxdur. Bu nəyin əsasındadır, nəyin hesabındadır? Bu və digər insanların haqqı tapdalanıb, Kərəm Həsənovun əlindədir bu işdə, götürüb bunu zəhv edib. Kanal 13 efirində Rüfət Muradlının təqdimatında canlı yayımlanan Hüquq İşığı proqramında hüquqşünas mətləb mütəllimli Azərbaycan Respublikası Dövlət Əmlakının İdarə Edilməsi üzrə Dövlət Komitəsinin keçmiş sədri Kərəm Həsənovun mülkləri haqqında siyahı açıqlayıb. Hüquqşünas bu faktə əsasən Baş Prokurorluğa da müraciət edəcəyini bildirib. Və bu Azərbaycanda özəlləşmə başlayandan bugünə qədər bu özəlləşmə qanunsuz yollarla həyata keçirilir, rüşvətlə həyata keçirilir, kim pul vermirsə heç problemi həll olmur. Özü də məsələn necə deyərlər, deyir o qoyunu qurda tapşırıblar. İstər Fərhad Əliyevin dövründə, istər indiki dövrdə, ta indiyə qədər Kərəm Həsənovun dövründə insanların mülklərinin özəlləşdirilməsi ancaq pul üzərində qurulub, ancaq rüşvət üzərində qurulub. Kim verməyib, vəssalam, onun məsələsi həll olunmayıb. Bu mənada Azərbaycanda bu məsələlər haqqında danışmaq çox çətindir, çox çətindir. Mən yeri gəlmişəm, bir anda ki, burada qanunsuz özəlləşmədən danışırıq. Mən istərdim bu özəlləşmə ilə bağlı, görək ki, bizim bu özəlləşmə ilə məşğul olan dövlət məmurlarımız özləri necədir? Özləri vətəndaşların hüquqlarını qoruyurlar, yox, əslində onlar ancaq özləri üçün sərvət toplamaqla məşğuldurlar. Mən bir misal gətirirəm, konkret misal gətirirəm. Kərəm Həsənov baxmayaraq ki, indi prezident aparatına gəlib orada. Orada da, amma buna qədər, son vaxtlara qədər Əmlak Komitəsinin rəhbəri idi. Gəlin baxaq, mətbuatda hər yerdə yazılıb, bütün mətbuat yazır, sosial şəbəkələr yazır. Kərəm Həsənovun mülklərinin sayı hesabı yoxdur. Bu nəyin əsasındadır, nəyin hesabındadır? Bu və digər insanların haqqı tapdalanıb, Kərəm Həsənovun əlindədir bu işdə, götürüb bunu zərf edib. Bir neçəsini sizə sadalamaq istəyirəm. Siyahını oxusam çox uzun siyahıdır. Bak, burada Kərəm Həsənov, bak, o jurnalist var, onun sözü olmasın, o Xural qəzetinin redaktoru Əvəz Zeynalının ifadəsi olmasın, o belə deyir. Deyir, məsələn, cücə fabriki Cəlləbadda 25 hektar ərazi onundur. Əvəz bəy deyir, Cəlləbad şərab zavodu 12 hektar onundur. Şamo kimi insanlar üçün bir sot yarımı böyük problem eləyiblər. Amma özləri görsünüz, 25 hektar, 12 hektar. Avangard MMC şərab zavodu onundur. Qarazonar soyducu ambarı onundur. Alarda Qazanvir arasındakı 30 hektar üzüm bağı onundur. Alar kəndi ilə Biləsbağ arasındakı 1200 hektar onundur. Qəribədir, doğru. Bir tam onda 5 uzun illər Əmlak Komitəsinin sədri olan şəxsdən gəlir. 1200 hektarı o çox asanlıqla özəlləşdirir özünə. 1200 hektarı götürün müqayisə edin, bir tam onda 5 sotluq. Bu bir şamoya, iki evdə bir tam onda 5 sotluq torpağın özəlləşdirilməsində can çəkirlər. 500 başa yaxın cins heyvan ferması onundur. Rayonun mərkəzində çörək zavodu onundur. Keçmiş diş poliklinikasının həyətində 3 ədəd dəyəri, hər birinin dəyəri milyonlarla manat olan villalar onundur. Keçmiş avtovağzalın özəlləşdirilməsi onundur. Keçmiş erisi özəl onundur. Burada bunların hamısını, arxasını oxumuram. Gəlin burada indi Bakıda bu. Həcəm mənim oxumağa başlasın, davam etsəyiz bütün. Yox, indi Bakı. Verilişimizdə onun çatdırmayacaqsınız. Bakıda Xəzər rayonunda onundur. 3 dənə Xəzər rayonunda. Biri Suraxanı rayonunda. Biri yenə də Xəzər rayonunda. Biri Suraxanı rayonunda. Xəzər rayonunda. Sonra Xəzər rayonunda Mərdəkan qəsəbəsi. Orta səviyyəli bir məmurun əmlaklarıdır bunlar. Yəni burada hektarlarla yerlərdir. 10 min kvadrat metr yerlərdir. Sabunçuda eləcə də. Xəzər rayonunda elə. Xəzər. Vişnovkada dəmir yolunun yanında yardımcı təsərrüfat, idman sağlam mərkəzi onundur. Sabunçuq rayonu Bakıxanov qəsəbəsində belə, Xəzər rayonu belə, Xətai mexanizasiya ATS onun nəzarətindədir. Bəhrəmtəpə, Qum Çıngıl Asosiasiyalar Cəmiyyətinin nəzarət, onun səhmi onun əlindədir. Siyahı qutarmır. İndi bizim Rüfət bəy, ən böyük bəlamız bilirsən nədir? Bax, biz dəfələrlə deyirik, cəmiyyətin diqqətinə çatdırırıq, müzakirə eləyirik, qınayırıq.
Əslində dövlət, əgər normal dövlət olsa, belə şəxslərin haqqında ciddi ölçü götürər. Onu tənbih eləyər və insanlara dönür. Amma əslində necə olur? Əslində çox sadə. Kərəm Həsənov bu mülkləri zəbt elədiyinə görə cəzalandırmaq əvəzinə nə edirlər? Gətirirlər, qoyurlar onu prezident aparatında. Qoy Putin üzrlü hesab eləsin, mən prezident administrasiyası demirəm. Prezident aparatında gətirirlər, qoyurlar dövlət orqanının nəzarət idarəsinin müdiri və prezidentin köməkçisi. Boşa düşmürəm. Bu adam bu əməllərə görə cavab verməlidir dövlət başçısı. Niyə bu? Sizə deyim ki, elə bir anda söz Cəlilabaddan düşdü, özləri müraciət edirlər insanlara. Bax, 70 dənə kənddə qaz yoxdur Cəlilabadda. Təsəvvür edirsiniz nə deməkdir? İndi Gürcüstana, dünyanın başqa ölkələrinə Azərbaycan qaz verir, öz kəndlərində qaz yoxdur. Sonra kəndlərdə tin məntəqəsi çatışmır. Bəzi kəndlərdə məktəb yoxdur. Yollar bərbad gündədir və ilə xərac. Həmin o Kərəm Həsənovun bir abasda çıxdığı rayondur. Ondan sonra ora güya borcudur. Ən azından o rayon diqqətini göstərsin. Oranın bir deputatı var, Elman Nəsirov. Ancaq gülüş obyektinə çevrilib bu adam. Ancaq gülüş, ancaq bu nə olar ki, bir dəfə bu məsələləri qaldıra ki, insanların qazı yoxdur, suyu yoxdur, işığı yoxdur, mülkiyyət. Bu saydığım 20 dənə burada Kərəmin hansı göz obyektləri var. Həmin Cəlilabadda. Bunlar vətəndaşların mülkləridir. Buna görə də mən sözümü nəyə gətirirəm? Mən belə hesab edirəm ki, biz işimiz təkcə elə deməklə, saymaqla bitməməlidir. Bunun davamı olmalıdır. Bunun sonu olmalıdır. Bax, bu mənada mən bu sadaladığım və sadalamadığım hamısının bir istiqlalçı millət vəkili ki, mənim səlahiyyətim var, ixtiyarım var. Azərbaycanın müstəqilinə səs verən bir şəxs kimi hər bir vəzifəli şəxsdən yaxasından yapışıb soruşmaya mənim haqqım var. Ki, onlar gəlib əgər bizdən sonra, müstəqildən sonra gəlib burada oturublarsa, zəhmət çəksinlər, canları sizin qanlar əməlləsin. Bax, bu sadaladığım Kərəm Həsənovun obyektləri, sadalamadığım da yenə bu telefonda bir 25 dənədir burada. Hələ mənim bilmədiyim nə qədər də var. Bunlar hamısı ümumi şəkildə mən birbaşa başbakrora ünvanlayıram. Həm buradan deyirəm, həm rəsmi yazılı sözlə verəcəyim. Əgər başbakror bunun nə qədər bir ölçü götürməsə, təbii ki, götürə bilməyəcək, onun cəsarəti çatmayacaq. Ondan sonra mən bunu təbii ki, artıq başbakrorun özü məhkəmə verəcəm ki, sən deməli belə adamları himayədarlıq edirsən.